Bismillahirrahmanirrahim. Əvvəl axşamınız xeyir olsun. Burada çox dəyərli, mötəbər qonaqlarımızı salamlayıram. Məxsusən İranın təşrif buyurmuş Ağa Hüseyin Qəffarini, bizim dəyərli qazimiz Hacı Rauf qardaşımız və burada dayanan alim qardaşlarımızı aparıcımız bizi alim kimi təqdim edədi. Mən özümü alim hesab edəmirəm. Sadəcə olaraq bu yolun bir yolcusuyam. Əgər icazə versələr, oxuyanla döyüləm. Ələyəl-əsəlamdan bir-iki ağız oxuyum, ondan sonra mənə icazə versələr, mən gedərim. İcazə olaraq. Babiyyəyəl ismin sənə verdi Peyğəmbər yol əliyə. Maşallah gördünüz o. Biz qocalarla tən gələk.